Şuşa şəhəri ən qısa vaxtda elektrik enerjisi ilə təmin ediləcək. Azərişıq Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə, bunun üçün artıq material göndərilib. Yeni xəttin çəkilişi ilə bağlı işlər görülür. Cənab Prezident İlham Əliyevin müvafiq fərmanına uyğun olaraq Azərişıq ASC işğaldan azad edilmiş ərazilərdə xüsusi dövlət əhəmiyyətli binaların elektrik enerjisi ilə təchizatını Azərişıq Qarabağda layihə çərçivəsində təxirəsalınmaz tədbirlərlə həyata keçirir. Artıq Cəbrayıl şəhərində və Hadrut qəsəbəsində yerləşən xüsusi dövlət əhəmiyyətli binalar yeni çəkilən elektrik veriliş xətləri vasitəsilə elektrik enerjisi ilə təmin olunub. İndi əsas məqsədimiz Şuşa şəhərini də ən qısa vaxtda dayanıqlı elektrik enerjisi ilə təmin etməkdir. Bunun üçün artıq mal material gördüyünüz kimi yola salınır. Beləliklə Şükürbəyli yarımstansiyasından qidalanmaqla Şuşa şəhəri elektrik enerjisi ilə təmin olunacaq. Dağ və meşəliyi həmçinin çətin relyefli ərazilər olmasına baxmayaraq, qurumun əməkdaşları şaxtalı havada işlərini fədakarlıqla görürlər. Başqa bir təhlükə isə iş gedən ərazilərdə ermənilərin basdırdığı minalardır. Bu təhlükəni aradan qaldırmaq üçün ərazidə öncə mina axtaranlar işləyir. Müəyyən olunmuş layihə üzrə ərazilər minalardan təmizlənir. Daha sonra isə xətlərin çəkilişi həyata keçirilir. Allah nəsib elədi bu günləri biz burada Şuşa şəhərində artıq Azərişıq çalışır. İnşallah bu yaxınlarda Şuşa şəhərinə işıq verəcəyik. Cənab Prezidentimizə, ordumuza təşəkkürümüzü bildiririk ki, bizə bu şəraiti yaratdılar. Bizim xəyallarımız bu Şuşa şəhərində gerçəkləşdi uzun illərdən sonra. Mümkün olan ən qısa vaxtda Şükürbəyli yarımstansiyasından qidalanmaqla Şuşa şəhəri elektrik enerjisi ilə təmin olunacaq.